Salam, əziz həkim işi izləyiciləri, tamaşaçıları. Sizləri Doğma Xəzərimizdən canlı olaraq salamlayırıq və bundan çox məmnunu, xoşbəxtdir. Əslində, xoşbəxtçiliyin, əhvalımızın yaxşı olmağının bir səbəbi də bugün havanın çox yaxşı olmağıdır. Ona görə də sizləri təbrik edirəm. Amma istənilən halda təzyiq, şəkəri kontrolda saxlayacaq, xəbərlərimizi qəbul etməyi unutmayaq. Yəni, isti havalar da bizim ümumi vəziyyətimizə təsir edə bilər. Bugün çox maraqlı mövzular var. Mövzulara keçməmişdən öncə xatırlatmaq istərdim ki, verilişimizin sponsoru Brizel Göz Klinikasıdır. Brizel Göz Klinikası 2007-ci ildən fəaliyyət göstərir. Klinikamız müasir texniki avadanlıqlarla təchiz olunub və göz ilə bağlı bütün istiqamətlərdə lazımi müalicə və cərrahi əməliyyatları həyata keçirir. Kataraktan istənilən növü iynəsiz, ağrısız ultrasəs metodu ilə icra olunur. Əməliyyat zamanı Amerika istehsalı olan monofokal və trifokal linzalar implantasiya olunur. Eksimer lazerin PRK və LASIK üsulları ilə cəmi 7 saniyə eynəkdən ömürlü qurtula bilərsiniz. Glaukoma, çəp gözlü, keratokonus, blefaroplastika, ptoz əməliyyatları həyata keçirilir. Diabetik retinopatiya və digər göz xəstəliklərinin diaqnostikası və müalicəsi uğurla həyata keçirilir. Ünvan Bakı şəhəri Maqsud Əlizadə 46, telefonlar 012 541 1900, 055 551 2400, Instagramda Brizel alt xətt klinik. Qonaqlarımız artıq studiyadadır və bugün çox vacib mövzular haqqında danışacağıq və bilirik ki, istənilən bədən problemləri, hətta daxili orqanlar, artıq çəkilər, bunlar hamısı bizim dayaq hərəkət aparatına, sümüklərə, onurğa sütununa təsir edirlər və burada baş verən xəstəliklər immun sistem xəstəlikləri ilə də özünü büruzə verir və hətta gözdə də belə deyək, öz təzahürünü edə bilər. Ona görə oynaq xəstəliklərindən danışacağıq. Mövzumuz dayaq hərəkət sistemi xəstəliklərinin biotənzimləyici təbabətlə müalicəsidir və bu arada sonra ikinci qonağımız da üst çənə cərrahiyyəsi və implantologiya haqqında danışacaq. Qonaqlarımı sizə təqdim etmək istərdim. Masallı Bioloji Təbabət Klinikasının revmatolog osteopat doktor Elbrus Nağıyev və Almaniyada onurğa xəstəlikləri üzrə praktiki tibbi təcrübədə olmuş terapevt osteopat doktor Elfanə Süleymanovadır. Hətta Elfanə doktor Masallı Bioloji Təbabət Klinikasının həm də baş həkimidir. Xoş gəlmişsiniz. Necəsiz? Çox sağ olun. Mən istərdim ki, tamaşaçıların aktiv olsunlar və aktiv çox vacib mövzularda ona görə nömrələri xatırlatmaq istərdim. Canlı bağlantı nömrələrimiz 012 404 3110 və Instagramda bizə müraciət edib suallarınızı doktorlara verə bilərsiniz. Həkim alt xətt işi. Gəlin, belə mən istəyirəm, elə növbə ilə suallar verim. Suallar çoxdur, maraqlandırılan və insanlarımız üçün yararlı olan. İrfan xanım, sizdən başlamaq istərdim. Sizin klinikanın fəaliyyəti nədən ibarətdir və nə ilə fərqlənirsiniz? Bioloji Təbabət Klinikasının masallı filialı haqqında ümumi məlumat vermək istəyərdim. Ümumiyyətlə, masallı filialı bizim 4 filialımızın ən sonuncusudur və regionlarda artıq Bioloji Təbabət Klinikalarının bu cür filialların açılması region əhalisi üçün sanki Bakıya gələ bilmədən nəinki Bakı tibbinin, hətta Avropa standartlarına uyğun olan bir tibbi müəssisənin onlara xidmət etməsini təmin etməyə çalışırıq Bioloji Təbabət Klinikasında. Və Bioloji Təbabət Klinikasının masallı filialı həm yerli həkimlərlə, həm də ki, Bakıdan istər uzman doktorlar olsun, Almaniya təhsili doktorlar olsun və bizim çox insanlara yardım edə biləcəyimiz bir çox həkimləri ora ezam etməklə, insanlara xidmət etməkdəyik. Klinikamız istənilən tibbi avadanlıqların hər biriyindən təmin olunduğu üçün insanlar əziyyət çəkmədən, məsəl üçün bu son dövrdə, pandemiyə əlaqədar olaraq insanlar Bakıya üst tuta bilməyəndə klinikamız onların bir çoxlarının köməyinə gəldi. Həm cərrahiyyə profillidir, həm də ki, terapiya profilli klinikamız mövcuddur. Çox yaxşı. Ümumiyyətlə, terapevt, osteopat bir açıqlama verərdiniz. Bəli. Terapevt, bildiyimiz kimi terapevt, yəni bütün bədənlə məşğul olan bir həkimdir. Osteopat mənim ikinci təhsilimdir və osteopatiya alternativ tibbin bir sahəsidir və son zamanlar xroniki xəstəliklər çoxaldıqca alternativ tibdə özünü bir biruzə vermək
göstərməkdədir, özünün rolunu göstərməkdədir. Avropada xüsusilə çox gənc istifadə olunur. Fransada, İngiltərədə, hətta kraliyyət ailələrinin də müalicə üst tutduqları ailə həkimləri osteopatlardır. Və regionda hətta həkim pasientlərin birdən-birə osteopatla rastlaşdığı, məsəl üçün Rusiyada osteopat qəbulunda olub da birdən masalıya gəlib bizdə burada osteopat gördüyünü görəndə çox təəccüblənirlər ki, regionda da osteopat varmış, niyə də yox? Biz insanlarımıza xidmət edərkən hər tərəfli xidmət etməyə, həm tibbin ən yeni sahələrini, Avropa tibbini ora daşımağa çalışırıq. Və osteopatiyada insana bütövlükdə baxan bir sahədir. Siz qeyd etdiyiniz kimi, hətta göz xəstəliklərinin, o dayaq hərəkət sistemi xəstəliklərinin əlaqəsi olduğunu siz həkim olaraq bilirsiniz. Və osteopat da elə onu kimi, məsəl üçün boyun problemləri olan insanların əksəriyyətində göz problemləri olduğunu bilir və onlar yanaşı işlədikdə çox uğurlu nəticələr əldə etmək olur. Çox təşəkkür edirəm. Elbrus doktor, siz revmatolog, osteopat kimi fəaliyyət göstərirsiniz və mən bilmək istərdim, sizin ən çox sıx rast gəldiyiniz xəstəliklər? Ən çox rast gəldiyimiz xəstəliklər sümük dayaq hərəkət sistemi ilə bağlı olan xəstəliklərdir. Bunları bəzən hansısa bir regionla bağlayırlar, bəzən bir çox müasir həm texnologiyanın inkişafı, oturaq həyat və yaxud da digər amillərinin. Amma ümumilikdə götürəndə ən çox rast gəldiyimiz onurğa problemi, onurğa xəstəlikləri, sümük oynaq xəstəlikləri. Bunların içində yırtıqlar, osteoxondrozlar, artrozlar, osteoporozlar, radikulitlər, miyazitlər, miyalgiyalar, bu tip xəstəliklər daha çox. Yəni, bəlkə də bu bizim ixtisas alanımız olduğuna görə belədir. Yoxsa ümumiyyətlə bu xəstəliklər daha çox yayılıb, mən bu suala konkret cavab verə bilməyəcəm. Çünki mənə elə gəlir ki, çoxdur. Amma bu, mən məşğul olduğumuza görə mı çoxdur, biz onlardan daha çox daha görürük. Yoxsa belə, amma ümumilikdə götürəndə bəli, oynaq xəstəlikləri son zamanlar daha çox artıb. Əslində, bilirsiniz necədir? Siz düzdür, bu bütün sadaladığınız hamısı ağrı sindromu ilə müşahidə olunur. Bəli. Mən sualımın gətirmək istəyirdim çıxardaq ki, ağrı sindromunu fərqləndirmək, differensiasiya etmək ki, nəyə görədir, yırtığadır, əzələ ağrısıdır? Bax, bunları siz fərqləndirədiniz. Çox gözəl sualdır. Çünki sizin veriliş zaten olsunuz da bir tibbi marifləndirmə proqramıdır. Bu çox gözəl bir şeydir. Çünki insanlarımız öz səhətlərindən, sağlamlıqlarından xəbərdar olurlar sizlərin vasitəsilə. Biz tam bir 100 nəfəri bir görə biləriksə, siz amma on minləri, minlərlə insanı yəni fikirlərinizə çatdıra bilirsiniz. Bunun üçün bu verilişlər çox önəmlidir. Və ağrılardan danışdıqda ağrı insanı həkimə gətirən ən böyük səbəbdir, xüsusən Azərbaycanda. Yəni, bizim insanlarımız ağrıdığı zaman bir həkimə müraciət edirlər və burada o ağrının səbəbi, onun mənşəyi, etiopatogenezi, onun yaranma ümumiyyətlə müddəti, bunlar çox önəmlidir. Burada nə isə baş verən bir yanlışlıq və yaxud da istər həkim təyinatında olsun, istər onun səbəbi baxımından olsun, ən yaxşı halda, bu yaxşı sayılmayan bir şeydir, ən yaxşı halda o xəstəliyi xronika bir formaya çevirəcək. Bu da həmin insan ömrü boyu xəstəliklə yaşamalı olacaq. Və yaxud da ki, düzgün aparılmayan diaqnostika və yaxud da təyinat o xəstəliyin hansı ki əsil səbəbi aradan götürülməyib, o gizlin və yaxud da aşkar inkişaf edib daha böyük patologiyalara gətirib çıxardacaq. Bunun üçün ağrının bir ağrıyan insanın ağrının mənşəyi daha çox önəmlidir. Onun səbəbini, varmaq səbəbini tapmaq lazımdır. Məsələn üçün, bizim ağrı ilə şikayət edənlər yuxarı və aşağı ətraf ağrıları. Yuxarı ətraf ağrıları, məsələn, qol, əl, çiyin qurşağı və yaxud da boyun, baş ağrıları ilə şikayətlər olur. Burada bir çox xəstəliklər səbəb ola bilər bu ağrılara. Burada məsələn üçün bir baş ağrısı, boyun ağrısı, çiyin ağrısı bütün bu ağrılarla eyni vaxtda müraciətlər olur bir insanda. Bu həm mərkəzi sinir sistemində baş verən hansısa bir patologiya da ola bilər, bu elə əzələ, boyun əzələlərindən bağlı olan bir patologiya da ola bilər, bu sümüklərdə, boyun fəqərlərində olan yırtıq, osteoxondroz və yaxud da degenerativ digər bir xəstəlik ola bilər, bu hətta qalxan bənzər vəzi ilə bağlı ola bilər, bu ağrı yerlə bağlı ola bilər, yəni bu
çoxdur. Bunun aydınlaşdırmaq lazımdır ki, bu səbəb niyədir? Niyə məsələn bu insanda bu ağrılar olub, baş verib? Bu və yaxud da aşağı ətraf ağrılara götürək. Məsələn, insanlarımız ən çox müraciət edir, hərəkət məhdudiyyəti olanda artıq ağrıyır. Sadəcə biraz da gözləyir, keçər deyər, bir şeylər eləyir, amma keçmir. Keçməyəndə həkimə gəldiyi zaman artıq ayaqlarını iradiyasiya edən bir ağrılar var. Hərəkət edə bilmir, əylə bilmir, dura bilmir, gəzə bilmir. Və hətta atrafik dəyişikliklər də əzərlərdə gedə bilər, ən çox o dərəcədə gəlirlər ki, artıq deyir ki, mənim bir ayağım sanki kiçilib, naz ölçüsü dəyişib, yəni dedikləri sözlərini eləyir və yaxud da ümumiyyətlə oturub durma, qalxma kimi bir problemlər yaşayırlar və ağrıdakı öz yerində. Burada da yenə də, məsələn üçün, burada da ağrının mənşəyi çox önəmlidir. Məsələn, bu 12 parmaq bağırsaq xəstəyi, məsələn üçün, yarasından ola bilər, bu pankreasdan ola bilər, bu kiçik çanaq orqanlar, məsələn, qadınlarda uşaqlıqdan kənar hamiləlikdə ola bilər və ən çox isə, ən çox rast gəlinən səbəblərdən biri isə, əlbəttə ki, onurqa xəstəlikləridir. Onurqanın osteoxondrozu, onurqa fəqrarsı disk yırtıqları və yaxud da bel nahiyyəsində, onurqanın bel şöbəsində olan əzəllərdə baş verən bir miyalgik ağrılar və yaxud da ki, spondilo artrit ola bilər. Yəni, dediyim ki, bu ağrının xarakteri, ağrının iradiyasiyası, ağrının yaranma müddəti, ağrının keçmə müddəti, bunlar çox önəmlidir. Və bəzən burada həkimə də, yəni, müasir zamanda çox kömək edən bir instrumental müayinə metodları var, laborator müayinə metodu, diagnostik müayinə metodları var. Hörmətli tamaşaçılar, mən demək istərdim ki, biz burada çox vacib məsələ, çox vacib bizim yaşlı və orta nəsildə də insanları narahat edən ağrıları biz müzakirə edirik. Ona görə mütləq qoşulun, öz suallarınızı bizim mütəxəssislərə verin və bəzən siz bilmərsiniz ki, hansı mütəxəssisə bu problemlərə görə müraciət etmək lazımdır. Məhz bu haqda biz hazırda söhbət edirik və canlı bağlantı nömrəmiz 012-404-3110 mütləq sizin telefon zənglərinizi və suallarınızı gözləyirik. Elfanə xanım, diaqnostika hansı üsullarla necə aparılır və bu ağrıları, problemləri araşdırmaq üçün? Bəli, istənilən xəstəliyin müalicəsində diaqnostika vacib rol oynayır. Biz düzgün diaqnoz etməsək, xəstəliyin müalicəsi də düzgün getməyəcək. Klinikamızda diaqnostik laborator instrumental istənilən, yəni avadanlıqlar təchiz olunmuşdur. Həm müasir rəqəmsal rengen aparatı var, hətta region olmasına baxmayar panorama rengeni bizdə mövcuddur. Bununla yaşı magnet rezonans tomografiya, kompüter tomografiya aparatları var və ən müasir avtomatlaşdırılmış laboratoriyamız fəaliyyət göstərməkdədir. Mən doktorun çıxışına bir necə deyim, əlavə etmək istərdim. Xüsusilə regionlarda ağrı sindromunu çox təəssüflər olsun ki, revmatizma ilə əlaqələndirirlər. Oynağım ağrıyırsa revmatizmam var. Amma revmatizmı yoxladım, yoxdur. Yoxluyuruq. Yəni, ona görə deyirik, diaqnostika vacibdir. Hətta onların ürəyində bir şübhə qalmasın deyək ki, sizdə revmatizma bu yaşda mümkün deyil olmaz. Çünki revmatizma ağır bir xəstəlikdir. Orada ağır qızdırma olur. O, hətta revmatik qızdırma xəstəliyi adlandırılırdı. Ağır qızdırma olur, səpkilər, hərəkət məhdudluğu olur. Yəni, hər oynağım ağrıyan revmatizma demək deyil. Bunu əlbəttə instrumental və laborator diaqnostikada təsdiq olmalıdır. Revmatik sınaqlar 3-ü əgər müsbət çıxarsa, onda biz deyə bilərik ki, revmatizma xəstəliyi var. Və çox yazıq, yəni təəssüflər olsun ki, kiçik yaşlı uşaqlar belə sadəcə ayaqları ağrıyırdı, onlar hara müraciət edəcəklərini bilmirlər və rayon yerində də özləri öz yanlarından antibiotik müalicəsinə başlayırlar. Türkiyə çarə də ola bilər. Türkiyə çarə, hansısa bir otlardan, yaxılardan və s. istifadə etmək, antibiotiklərin necə gəldi istifadə etməsi nə olur? Bir qüsurlu dövrən yaranır ki, gələcəkdə də o diaqnostikası düzgün aparılmayan, müalicəsi düzgün aparılmayan bir uşağın müalicəsi düzgün getməndikdə, baxın, həzm sistemi sıradan çıxır, bağırsaqları mikroflorası sıradan çıxır, oynaqlar onsuz da normal işləyəməyəcək, çünki bağırsaqlarda normal mineralların sorulması getməyəcək və qüsurlu bir dövrənin artıq irəliləyəcək
ilerleyen yaşta bunlar oynaq hastalıklarının əziyet çekecekler. Oynaq hastalıklarının əziyet çeken insanlarda yuxarı yaşlarda ne edirlər? Özleri tərəfindən ağrı kəsicilərdən istifadə edirlər. Və uzun müddətdir yenə də bir qüsurlu dövrən yaranır. Onlar o oynaq ağrılarını əziyet çeker. Ağrı yarandıqca onlar ağrı kəsici istifadə edirlər. Ne olur? Oynaq daha çox yüklənir. Orada degenerasiya daha çox gedir. Artroz daha çox güclənir. Və artıq ən son Azərbaycanda təəssüf olsun ki, xüsusilə regionlarda insanlar əksəriyyət mərkəzə, Bakıya üst tuta bilmədikləri üçün və xüsusilə diagnostika həm yol pulu xərcləyəcəklər, həm harda qalacaqlar, əlavə bir diagnostika aparatlarına istifadə etməyə əlavə bir xərc lazım olacaq. Ona görə yəni düşünürəm ki, regionda belə bir özəl klinikaların olması və insanlara hər tərəfli xidmət göstərə bilməsi bir böyük perspektivdir. Çox gözəl, təşəkkür edirəm. Gülnarə xanım, tamaşaçımız var, indi bağlantı yarandıqda birazdan bizi qoşalar, suallarımızı verə bilərik. Mən onda Elbrus doktora sualımı verim. Ümumiyyətlə, oynaq ağrılarının daxili orqanlara hansı təsirləri var? Əlavə o dərmanları qəbul etməyə bir yan təsirdir, amma ətraflı insanlarımıza... Oynaq xəstəliyinə daxili orqanlara hansı təsiri var dedi də, mən bunu əksin düşünürəm. O daxili orqanlarda baş verən bir patologiyalar və yaxud da bir pozuntu oynaq xəstəliklərin əmələ gəlməsinə rəvac verir. Bizim bir müəllimimiz vardı. O həmişə deyərdi ki, əgər bir oynağa bir çəkiclə vurmamısansa, o oynaqda heç vaxt bir patologiya yarana bilməz. Əgər varsa, o patologiyanı başqa bir yerdə axtarın. Və həqiqətən də biz sonra təcrübələrimizdə bu insanları, bu xəstəliklərdən yüzlərlə qəbul etdikdən sonra görürəm ki, bəli, oynağın özü günahkar deyil burada. Burada səbəb dərindədir. Səbəb daxili orqanlarda, insanın endokrin sistemində ən çox rast gəldiyim, yəni xəstəliklər, endokrin sistemin mübadilə sistemi pozması nəticəsində əmələ gələn artrozları daha çox görürəm, onurğanın degenerativ xəstəliklərini daha çox görürəm. Məsələn üçün, ən çox yaşlı insanlar müraciət edir, daha doğrusu eləyirdi, amma son zamanlar cavan nəsil də müraciətlər artıb. Bunun bir səbəbini də deyəcəm burada, çünki bu dediyim kimi bir insanlarımıza bir marifləndirici bir olsun deyə. Deməli, bir yaşlı insanlar gəlir. Mən onlardan soruşanda ki, sizin, məsələn, mədə bağırsağınız necə işləyir? Deyir, yaxşı. Deyirəm, bəs böyrəkləriniz? Deyir, yaxşı. Deyirəm, bunu yəni hansı yoxlatımızı? Məsələn, bir neçə il bundan əvvəl bir uzi müayinəsi olunub və yaxud da ki, nə bilim, o üzr istəyirəm. Yəni, bağırsaqların öz fəaliyyətinə bağlı, bəli, öz rəyinə bağlı deyir. Amma mən orada sümüyün adi rentgenoloji bir şəkilinə baxdığımız zaman biz sümüyün strukturunda görünən o əks olunmalardan artıq biz bilmək olur ki, məsələn, bu insan necə qidalanır, bu insanın böyrəyi necə işləyir, mədə bağırsağı necə işləyir. Çünki bu hamısı hətta hər şey bir tədqiqatdır, bir təcrübədir, bir artıq bunlar toplandıqca və hər şeydə o nəzəriyyələrin, bir zaman oxuduğumuz nəzəriyyələrin üstünə gəlir ki, doğrudan da insanın daxili orqanlarında gedən bir patologiya, xüsusən mübadilə pozğunluğu və endokrinoloji pozğunluğu gətirir, məhz oynaq xəstəliklərinə çıxardır yaşlı insanlarda. Gənc insanların müraciətləri isə ən çox travmatik olur. Bunlar da özünü, belə deyək də, orqanizmi hazırlanmadan olunan bir travmalardır. Məsələn, mən bunu niyə səsləndirəm? Bura gəlməmişdən bir həftə ərzində 17, 18, 16 yaşda uşaqlar müraciət edib, gənc uşaqlar müraciət edib, onurğanın distrofik bir problemləri ilə, onurğada baş verən bir patologiyalarla və onların soruşda siz bu İşdə də işləmlər, yəni tələbədirlər, yüksək nailiyyətləri var, amma bu insanlarda belə bir xəstəliyin əmələ gəlməsi biraz insana acıdır. Səbəb? Onlar deyilə səbəb idmanla məşğul olmaq. Düzgün idman. Bəli, tamamilə doğru. Mən o idman müəllimlərini özüm tutub deyirəm ki, uşaqlarda, bəli, o yeni yetmələr ki, məşğul olurlar, burada bir qədər onları ona hazırdır mı o yüklənməyə? Onlar o zərbəyə hazırdır mı? Onlar əvvəlcə yetişməlidir, əzələlər möhkəmləməlidir, sümük, bağ, aparat sistemi bütün hamısı elastikliyi olsun, dözümlüyü olsun. Bunlar artırılmalıdır, əgər onun qidalanmasına fikir verilməlidir.
düzgün qidalanır mı? Ondan sonra sonradan ona hansısa bir yüklənmə və yaxud da digər bir şey olar. Bunun da və sonra doktorunuz qeyd elədi o revmatizm xəstələri. Bəli, bu vaxta qədər artıq bunu, bu fikri insanların yəni düşüncəsindən çıxartmağa çalışıram gələn müraciətlərdə də. Kim bir yeri ağrıyırsa iki şey deyirlər. Ya revmatizm ya da duzlaşma. Yəni belə bir şey yəni yoxdur. Mən bu qədər xəstə qaldım. Yəni onların 3-5%-ində ağır bir revmatik bir hal görmüşəm. Qalan halımsında amma əksəriyyətində revmatizm ilkin olaraq diaqnoz qoymuşdular. Mən çox təşəkkür edirəm və tamaşaçımız xəttədir. Gülnarə xanım, salam. Eşidirik sizi. Gülnar xanım xəttə alınmır. İnşallah bağlantı alındıqda sualınızı təkrar səsləndirə biləcək. Siz çox düz vurğuladınız və hər dəfə biz bu haqda danışırıq. İstərdim sizin də bir müraciətiniz olsun. Fiziki yükün uşaqlara düzgün yüklənməməsi, məşqçilərin bütün cavan nəsil hamı fit olmaq istəyir və ağır yüklər qaldırır və baş verə bilən problemlər gələcəkdədir. İndi büruzə verilmir. Mən istərdim ki, bizim özləri, cavanlar bizə qulaq asmasa da valideynlər qulaq asınlar ki, gələcəkdə bu problem olar. Bu haqda deyərdiniz. Mən xüsusilə deməli 10 il ərzində Bakı Bioloji Tərbiyyət Klinikasında işlədiyim müddətdə daha çox skoliozlu uşaqlarla məşğul olurdum. Və skoliozlu uşaqlardan sizin dediyinizə yəni qüvvət, skoliozu olan hər bir uşağı valideynlər üzgüçülüyə yazdırırlar və yaxud da ki, gimnastikaya yazdırırlar. Lakin onun altda yatan səbəblər araşdırılmır və düşünürlər ki, idmana getsə hər şey yaxşı olacaq. Onun daxili orqanları, həzm sisteminin necə getdiyi, orada maddələrin mübadiləsinin, yəni D vitamini çatışmazlığının olması və yaxud da ki, D vitamini və ya kalsium qəbul etsə belə onun bağırsaqlarda nə dərəcədə sorulduğunu nəzərə almadan kör-körənə mənim uşağımın belində əyrilik var. Mən onu üzgüçüyə yazdırdım. Test, məsəl üçün, bugün də bir pasiyent olmuşdu. Müraciət edir ki, mən Bakıda olan çoxdankı pasiyentlərimdəndir. Deməli, anası idi, övladını gətirib ki, bəs övladımda siz olmadınız burada biz getdik, korset taxdılar, əksinə artım getdi. Onu da qeyd etmək istəyirəm ki, korsetlər və yaxud da ki, bu artıq fiziki yüklənmələr əslində əsas səbəb aradan götürülmədən uşağa olsun, böyük olsun, yeni yetim olsun, onların əksəriyyətində yaxşılaşma əvəzinə pisləşmə verir. Məsəl üçün, skoliozlu xəstələr olur ki, onlar üzgüçlükdən sonra ağırlaşmalar olur. Niyə? Çünki əsas səbəb aradan götürülməyib. Eləcə də oynaq ağrıları. Əgər tutalım, bir oynaq ağrısından gəlir insan ki, kürəyimdə ağrılar var. Biz onu bir osteopat olaraq ətraflı müayinə edərkən görürük ki, onun daxili orqanlarında problem var. Diafraqmanın normal işləmir. Mədə sallanıb, üçüncü dərəcə sallanma, hətta bəzilərində kiçik çanaqda belə yerləşməsi mövcud olan bir insanın biz onu sadəcə oynaq ağrısını müalicə etməklə nə dərəcədə yaxşılaşma edə bilərik? Əlbəttə edə bilmərik. Ona görə də bioloji təbabət, biotənzimləyici təbabət, hətta inteqrativ təbabət olmasının adlandırılmasının məqsədi ondan ibarətdir ki, insana bütöv yanaşılır. Onun oynağının ağrıması oynağın ətrafında olan bağlardan, əzələlərdən asılı olacaq. O əzələ normal işləməsə, bu insanda hər hansı bir atrofiya uğrayan əzələsi varsa, atopik problemləri varsa, maddənin mübadiləsi normal getmirsə, burada qaraciyər göstəriciləri həddən artıq yüksəkdirsə, biz burada sadəcə sümüyə müalicəsində məşğul olarıqsa nəticə əldə edə bilmərik. Ona görə bioloji tərbiyyət klinikalarının hər birində oynaq xəstəliklərindən biz bugün söhbət açarkən oynaq ağrılar, təkcə oynaq ağrıları müalicəsi ilə getmir. Burada bioloji tərbiyyətin hər 3 etapı aparılır. İlk olaraq drenaj, detoksikasiya aparılır. Çünki bədənimiz, xüsusilə də yaşlı insanların bədənləri kifayət qədər toksinlərlə zəngindir. Bu həm həyat tərzi, düzgün olmayan qidalanma ilə əlaqəli ola bilər ki, bizim qidalarda asan həzm olunan karbohidratlar kifayət qədər çoxdur, yağlı qidalar çoxdur, şirniyyat həddən artıq çoxdur. Bununla yanaşı hərəkətsizlik var və əzələlər düzgün formalaşmadığı üçün biz insanın sadəcə oynağının yaxşı olması üçün göndərək onu hər hansı bir treyninglərə, məşqlərə nəticə olmayacaq, çünki daxildən o bütün balans pozulmuşdur. O balansı bərpa etmək lazımdır. Detoksikasiya, drenaj olduqdan sonra bərpa işlərindən hansı vitamin, hansı mineral, hansı ferment çatışmazlığı varsa onların müalicəsi getdikdən sonra artıq biz bir sağlam orqanizmin oynağının sağlamlaşdırılmasına yönəlmiş tədbirlər görürük. İlfan xanım, çox təşəkkür edirəm. Suallar var hələ. Bizim bir sujetimiz var. Sujetdən sonra yenidən söhbətimizə davam edəcəyik.
Gülnaz Cabbarov, ayaqlarımdan əziyyət çəkirdim. 20 il şikayətim var idi ayağımdan. Şişlik çox idi. Çox əziyyət çəkirdim ayaqlarımdan. İndi hər şey yaxşıdır, normaya düşüb. Yavaş-yavaş yeriyirəm. Əliyə və Rəfiqə 2019-cu ildə bioloji təbabət mərkəzinə müraciət etdim. Belimdə çanaq ayrılığı vardı. Onun müalicəsinə görə Elbrus həkimə müraciət etdim. Şükürlə olsun Allaha ki, onun müalicəsinin nəticəsində belimdəki ağrılar yoxdur. İndi də təkrarən yenə gəlmişəm, əlimdə ağrılar var. Onun müalicəsinə görə Elbrus doktora müraciət edirəm ki, əlimdəki ağrılar ötüb keçib geçsin. Sözümüz bitti və bizim həkimlərimizə müalicə etdi, pasiyentlərin məmnuniyyəti idi. Ekranda siz görüntülər də var. Bəzən görüntülərdə Elbrus doktor orada iğnələrin istifadə olması insanları qorxuzar. Deyərlər ki, bu proseduralar çox ağrılıdır. Qoy mən evdə ağrıyım, gedim iğnəyə ağrımayım. Siz nə məsləhət bilirsiniz? Nə ağrılıdır mı sizin müalicələr? Bu da çox gözəl sualdır. Çünki birbaşa bizim işimizlə ilgilidir. Bəli, bu sualları bizə pasiyentlər də verir, gələn insanlar. O da onların da qorxularını başa düşürəm. Çünki öncələr, yəni əvvəllərdə oynaq ağrıyırsa, ora hansısa bir qarmanalına bir preparat vururdular və yaxud da ki, iltihab eləyinə qeyri-steroidlər vururdular. Bunlar da sonradan daha böyük patologiyalara gətirib çıxardırdı. Sümin osteoporozunu daha da sürətləndirirdi, o müvəqqəti ağrı kəsici təsir göstərirdi, sonra daha qabarqı ağrılar gəlirdi, daha güclü ağrı kəsici tələb ehtiyacı yaranırdı və ayaqda müəyyən deformasiyalar yaradırdı vurulan yerdə. Buna görə insanlarımız qorxub, amma bizim istifadə elədiyimiz preparatlar isə, yəni mən onlara, hətta bunu deyirəm ki, gələn pasiyentlərə deyirəm, mən bu işə gəlməmişdən öncə, bioloji təbabətlə çalışmazdan öncə Almaniyada bu bizim istifadə elədiyimiz preparatlarla maraqlandım. Orada özüm olmadım, amma bir yaxınım vardı. Ondan bildirdim dərmanların adını yazdım. Dedim ki, yəni bunu burada sir deyil, siz də bilin, bütün hamı bilsin. Dedim ki, bu preparatları orada soruşun, görün, Almanlar özlərini istifadə eləyirmi? Və mən onu əmin olduqdan sonra ki, bəli, orada klinikalar var, bu preparatları özləri də istifadə edirlər və öz pasiyentlərinə təyin edirlər. Mən ondan sonra bioloji təbabətlə, yəni daha ürəklə çalışmağa başladım. Həmçinin digər bir preparatlarımız, hansı ki, oynaqda mən daha çox istifadə edirəm. O da İtaliyaya getdiyim zaman, orada da dünyanın, yəni yüzə yaxın ölkəsindən həkimlər öz nəticələri ilə gəlmişdi və mən orada da tam əmin oldum. Gəldikdən sonra da işimi daha da yeni bir kombinə olunmuş bir preparatlarla falan öz təyinatımla davam elədim. Və mən bir şey demək istəyirəm. Bizim insanlara yəni bu ağrılardan bayaq söz düşdü. Yəni onlara bir marifləndirici olsun deyə deyirəm. Məsələn, ən çox dediyiz müraciət nədir? Diz ağrıları, məsələn, əylərkən, durarkən olan ağrılardır. Bunlar zaman yaşda bir başqa xəstəliklərdir. Yaşlı insanlar isə bir başqa xəstəliklərdir və yaxud da bir başqa patologiyalardan irəli gəlir. İstəyirsiniz, əgər bir sual olarsa, mən təşəkkür edirəm və suallar çox da əslində. Elfanin doktora sualım var. Sizin klinikanızın yay mövsümündə bu aparılan sanator tipli müalicə haqqında geniş məlumat verin. Çox yaxşı vurğuladınız, çünki verişə deyəsən az qalıb sonuna. Deməli, bioloji təbabət klinikası həm də daha çox sanator tipli müalicələr, çünki xroniki xəstəliklərin müalicəsi olduğu üçün, xroniki xəstəliklərin müalicəsi üçün də bir uzun müddətli
vaxt lazımdır. Klinikamızda stasionar şöbə var. Pasiyentlər stasionar şöbədə müalicə ala bilirlər, yəni qalırlar. Hı. Rayon yerinə yəni ezam olunurlar, qalırlar və klinikamızda naftalan neftindən hazırlanmış, yəni xüsusilə hazırlanmış vannalar tətbiq oluna bilər və Naxçıvandan gətirmiş duz dağından duz otağımız mövcuddur. Bu həm oynaq xəstəlikləri üçün, dəri problemləri olan insanlar üçün, bununla yanaşı deməli xroniki bronxit, allergik bronxitlər və yaxud da ki astmadan əziyyət çəkən insanlar üçün çox uğurlu bir avantajdır. Çünki həm gəlirlər müalicə alırlar, həm də bir neçə yerə eyni vaxtda gedə bilmədikləri üçün Alman müalicəsini və Azərbaycan naftalanını və duz dağının müalicəsini ala bilirlər və klinikamızın bir üstünlüyünü də mən vurğulamaq istəyirəm. Klinikamız ən müasir fizioterapevtik şöbədən ibarətdir. Bu fizioterapevtik şöbənin müasirliyi ondan ibarətdir ki, burada müasir avadanlıqlarla yanaşı, yəni maqnit, lazer, ultrason aparatı ilə yanaşı klinikamızda fizioterapiya bir komanda olaraq işləyir və komandanın işi reabilitasiyadan ibarətdir. Yəni biz oynağa sadəcə iynə vurmaqla nəticə əldə etmək uzun müddət olacaq. Olacaq amma uzun müddət olacaq. Lakin əgər fizioterapevtik komandanın işə bizə kömək edərsə, bir əzələnin qısalığı varsa, bir oynağın strukturunda bir biomexanikasında pozulma varsa, onu reabilitolog həkimlərimiz, fizioterapevt həkimlərimiz, fizioterapiyanın komandası həmin o əzələlərin normal vəziyyətə qaytarılması, oynaqlarla işlədikdən sonra bizim işimiz tam olaraq bir komanda işi olduğu üçün, kollektiv iş olduğu üçün uğurlu bir nəticəmizi həmin o sanator müalicə ərəfəsində almaq mümkündür. Belə bir sual, uzaqdan gələn, yəni qalmağa yeri olmayan pasientlər haqqında. Uzaqdan gələn və qalma yeri olmayan pasientlər üçün bizim iki yəni, təklifimiz var. Bir klinika daxilində qalmaq, stasionar şəraitində qalıb müalicə almaq. Digər tərəfdə masalı bildiyiniz kimi kurort bir yerdədir. Bizim müştərək işlədiyimiz otellərimiz var. O otellərinin ailə paketləri götürərək həm uşaqlarına, həm özlərinin orada dincəlməsini təmin edə bilərlər. Klinikamızda çox uyğun və yaxın yerdə yerləşdiyi üçün gün ərzində, məsəl üçün, saat 11-dən 5-ə qədər müalicələrini alırlar, günün sonunda da dincəlmək istirahətlərini edirlər və bizim klinikamızın insanlara təqdim etdiyi tur paketlər var. Bu paketlərə Alman şəfası, naftalan şəfası və skalioz məktəbi daxildir. Ana və ata oynaqlarında olan problemlə müalicə aldığı müddətdə uşaqlar da skaliozdan müalicə alırlar və xüsusilə də onlayn dərslərə keçdiyi müddətdə qapalı yerdə qalan insanlar və s. bizim klinikamızın bu tur paketlərindən istifadə edərək müalicə ala bilərlər. Çox təşəkkür edirəm. Hörmətli tamaşaçılar, bir daha demək istərdim ki, qonaqlarımız Masallı Bioloji Təbabət Klinikasının revmatolog osteopatı Dr. Elbrus Nağıyev və Masallı Bioloji Təbabət Klinikasının baş həkimi Almaniyada onurğa xəstəlikləri üzrə praktiki tibbi təcrübədə olmuş terapevt osteopat Dr. Elfanə Süleymanova idi. Biz reklamlara ayrılırıq. Reklamdan sonra yenidən studiyadayıq. Reklamlardan sonra verilişimiz yenidən davam edir. Efirə yeni qoşulan tamaşaçılarımızı da salamlayırıq. Qonaqlarımız studiyadadır və çox maraqlı mövzu var. Şəxsən mənim çoxlu suallarım var. İnşallah vaxtımız çatacaq buna da. Mövzumuz daha çox üz-çənə cərrahiyyəsi haqqında, implantologiya haqqında, anadan gəlmə qüsurlar və travma nəticəsində üzdə, haymer boşluqlarda, yəni sinus boşluqlarında baş verən problemlər, iltihablar haqqında danışacağıq və beləliklə üz-çənə cərrahiyyəsi və implantologiya haqqındakı mövzumuzu qonağımıza təqdim etmək istərdim. Masallı Bioloji Təbabət Klinikasının üz-çənə cərrahı doktor Abbasət Fərəcovdur. Xoş gəlmişsiniz. Və Masallı Bioloji Təbabət Klinikasının baş həkimi Almaniyada onurğa xəstəlikləri üzrə praktik tibbi təcrübədə olmuş terapevt osteopat doktor Elfanə Süleymanovadır. Sizi də yenidən xoş gördük studiyamızda. Əziz tamaşaçılar, aktiv olun, suallarınızı çox rahatlıqla doktorlarımıza ünvanlaya bilərsiniz və canlı bağlantı nömrəmiz 012-404-3110 və Instagramda həkim alt xətt işi səhifəsinə də ünvanlaya bilərsiniz. Abbasət doktor, gəlin belə deyək, üz-çənə cərrahiyyəsi və implantologiya, yəni ikisi bir yerdə, ümumiyyətlə üz-çənə cərrahiyyəsi nə ilə məşğulsuz siz? Ümumiyyətlə, üz-çənə cərrahiyyəsinin başqa adı baş və boyun cərrahiyyəsidir. Hətta bəzi ölkələrdə ixtisasın adı baş və boyun olur. Ona görə üz və çənə cərrahiyyəsi dedikdə təkcə üz və çənə nahiyəsində olan əməliyyatlar nəzərdə tutulmur. Baş və boyunda da olan əməliyyatlar nəzərdə tutulur. Məsəl üçün,
Alt sənədə bədxasiyyəli şişlərdə bəzən metastaz boyun limfa düyünlərinə, qıtlağa, vurulağa və s. verə bilir. Nümunə kimi dedim. Biz masallı filialında, bioloji təbabət klinikasında bizim şöbədə həm cərrahi stomatologiya şöbəsi var, həm üz və çənə cərrahiyası şöbəsi var. Məşğul olduğumuz işlər üst sənədə haymor boşluqlarında olan problemlərdir. Sonra üst və alt sənədə plastik rekonstruktiv əməliyyatlar, retensiyon, yəni anadan gəlmə və yaxud da sonradan qazanılma dişlərin çıxarılması, hansı ki çənənin daxilində qalıb, yəni çıxmayıb, onların çıxarılmasıdır. Həmçinin implantologiyadır, o cümlədən üz və çənə nahiyəsində olan travmalar və avtoqəza və s. travmalarla məşğuluq. Bu boşluqlardan gəlin danışaq. Boşluqların ən çox hal-hazırda. İnsanlar bəzən yanlış anlaşma var. Frontal boşluğa haymor deyirlər. Hamısı alın göstərdir, qaymaritim var, haymarit var. Amma əslində bir onlara aydınlıq gətirsəydiniz. Bilirsinizmi, ümumiyyətlə bizdə el arasında qaymarit deyilir. Amma əslində bizim dildə haymoritdir. Yəni, Rusdan gələn sözdür. Onun adətən bizim sayda iki səbəb olur. Odontogen, yəni diş mənşəli. Hansı ki, üz və sənə cərrahları məşğul olur. Bir də var qeyri-odontogen, onu lor həkimlər məşğul olur. Yəni, protokolu uyğun olaraq biz məşğul olmuruq. Bizim klinikada ən çox müraciət olunan elə xəstəlişlər üst sənədə haymor boşluqlarında olan problemlərdir. Nümunə kimi deyə bilərəm, 82 yaşında bir qadına biz əməliyyat etdik. Yəni, normada üst sənə haymor boşluqlarında ağız boşluğu ilə əlaqə olmamalıdır. Yəni, pasiyentdə əlaqə var idi, yəni çox pasiyentlər olur belə və biz orada yumşaq toxumada plastika apardıq və o əlaqəni bağladıq. Həqiqətən pasiyent çox ciddi ağrılarla müraciət etmişdi, dözülməz, kəskin, öz-özünə baş verən ağrılar idi və əlaqə kəsildikdən sonra... Onlar xroniki olurlar, doktor? Yəni, onlar xroniki də ola bilər. Və ya residiv vermə? Yəni, xroniki də ola bilər. Xroniki kimi kəskinləşmə mərhələsində də ola bilər. Hətta birbaşa kəskin də ola bilər, yəni. Situasiyadan asılı olaraq. İndividual olaraq. Elfanin xanım, mən bilirəm, bax, indi doktorumuz da deyir, sizin masallı bioloji təbabət klinikasında cərrahiyyə bölməsi var. Üz çənə cərrahiyyəsi, artıq biz bunu müzakirə edirik. Başqa hansı cərrahi bloklarınız var? Masalı Bioloji Təbiət Klinikasının cərrahiyyəsinin bir üstünlüyünü vurgulayım, sonra bloklarımız haqqında danışacağım. Deməli, burada Masalı Bioloji Təbiət Klinikasının həm xüsusi reanimasiya, böyük bir reanimasiya bloku mövcuddur və böyük, iki böyük və bir iki balaca otaqdan ibarət cərrahiyyə şöbəsi mövcuddur, cərrahi blokumuz mövcuddur və bu cərrahi blokun yəni, əsas üstünlüyü, yəni, hətta regionda heç yoxdur, Bakıda da demək olar ki, çox az klinikalarda bu mövcuddur ki, tam steril hava ilə təmin olunur. Çünki cərrahi əməliyyatın 90%-i həmin o sterillikdən ibarətdir. Çünki cərrah öz işini tam mükəmməl görə bilər, lakin o sterillik, xüsusilə də havanın sterilliyi qorunmursa, o mükəmməllik hamısı bir sıfıra inə bilər. Ona görə Bioloji Təbiət Klinikasının tikintisi zamanı və o nəzərə alınaraq tam sterilləşdirilmiş hava ilə təmin edən bir xüsusi avadanlıqlarla təchiz olunmuşdur. Bioloji Təbiət Klinikasında hansı cərrahi əməliyyatlar olunur? Doktorun qeyd etdiyi üz çənə cərrahiyyəsi o öz yerində. Bununla yanaşı ümumi cərrahiyyə, yəni insanların rayon yerində də istifadə edə biləcəyi bütün ümumi cərrahiyyə əməliyyatlar aparılmaqdadır. Daxili orqanlarda, qarın boşluğu orqanlarında, öt kisəsində, müxtəlif bağırsaqların reziksiyası, uşaqlıq ekstirpasiyası, yəni ekstren vəziyyətlərdə onlar da təcili olunur. Təcili vəziyyətlərdə bunlar da olunur. Bununla yanaşı Bakıdan bizə ezam olunan həkimlərin sayəsində laparoskopik əməliyyatlarımız mövcuddur. Endoprotezləşdirmə əməliyyatlarımız mövcuddur. Ortopedik bütün əməliyyatlar aparılır. Onurğa xəstəliklərinin həm müalicəsi bizim klinikamızda aparılır. Lakin gecikdirilmiş hallarda fəqərsiz disk yırtıqlarının müalicəsi, kompressiya varsa onların stiflərdə aradan götürülməsi, implantların qoyulması və mikroinvaziv, daxili orqanlarda mikroinvaziv əməliyyatların aparılması da mövcuddur. Klinikamızda bunlar da həyata keçirilir. Və klinikamızın anesteziya reanimasiya şöbəsi fəaliyyət göstərdiyi üçün təcili yardım deməli, komandası ilə də təcili yardıma ehtiyacı olan insanların tez bir şəkildə reanimasiyası həyata keçirilməkdədir.
ehtiyac olmasın, həqiqətən ehtiyac olmasın, amma bəzən hallara, amma ki olması çox yaxşıdır, çox sevindiricidir ki, regionlarda da bu xidmətimiz var. Mənim sizə sualım belə, siz ümumiyyətlə Üzçənə nahiyəsində sümük köçürülməsi nə zaman aparılır, hansı metodla edirsiniz? Metod müxtəlifdir. Bəli, yəni sümük maddəsi heyvan mənşəli də ola bilər, donor insanlardan alınan da ola bilər. Sintetik yolla da alınan olur bəzən. Amma çox ciddi qüsurlarda, defektlərdə insanın özündən köçürülür. Yəni başqa variant qənaət bəxş deyil, qızıl standartdır, yəni insanın özündən. Alt çənədə çanaq sümüyündən adətən transplantasiya olur. Üst çənədə isə kəllə qapağından və yaxud da alt çənənin retromaliar arxa hissəsindən köçürülmə olur və yaxud da alt çənənin... Üzr istəyirəm, görüntülərlə elə izah edək. Yaxşı. Bu əvvəlki görüntüyə zəhmət olmasa da etsəyirəm. Öncəki görüntüyə gələk. Öncəki bir yazılan görüntü, bir. Rentgen şəkli, üç tərəfli, KT şəkli. Siz danışın. Bizdə dekabrın 4-ü pasiyent müraciət eləmişdi. 2019-cu ildə avtoqəza nəticəsində üst çənənin ön hissəsində, alveol darağında çox sayılı sınıqlar var idi. Amma bir gün gecikmişdi. Həmçinin yumuşaq toxumada da ciddi defektlər yaranmışdı. Biz dekabrın 4-ü pasiyentə əməliyyat etdik. Əməliyyatdan sonra həmçinin xəstənin ön dişləri də düşmüşdü avtoqəza nəticəsində. Əməliyyatdan sonra, 2 ay sonra, tam sağalmadan sonra biz heyvan mənşəli, yəni ksenogen sümüklə sümük köçürdük. Xəstənin həm bu sağalmadı, sağalma mərhələsidir. Amma bu vəziyyətdə fevralın 19-u sümük köçürmə oldu. Həm hündürlüyünə görə, həm diametrinə görə. Prosesin başa çatması avqust ayının axırı olmağına baxmayaraq, artıq alveol darağında nəticə var, yəni həm diametrində, həm hündürlüyündə. Həmçinin sümük köçürməklə eyni vaxtda biz düşən dişlərin yerinə implantlar yerləşdirdik. Bu sağalma mərhələsidir. Artıq alveol darağına fikir verirsinizsə, diametrində və hündürlüyündə yaxşı nəticə əldə eləmişik. Amma 3 aydan sonra proses başa çatacaq. Eyni vaxtda implantlar da qoyulur. Yəni, eyni vaxtda. Bir sualım var. Göz yuvasının, almacıq sümüklərin sınıqları haqqında danışardı. Almacıq sümüklərinin sınıqları çox belə deyək, nadir hallarda olur. Amma təbii ki, məşğuluq osteosintez deyilir. Yəni, miniplastinlərlə, el dilində desək, cəftiyə oxşuyur, qapıya bağlanan, vintlə bağlayıb, təbii ki, sınıqları bərpa edirik. Və implantlar da qoyursunuz hətta dişlərə. Dişlər, itirilən dişlərin yerinə təbii ki, implantlar edirik. Göstərdiyiniz kadrlarda elə... İmplantın qoyulmağına əks göstəriş nədir? Əks göstəriş osteoporoz, Schönberg xəstəliyi var, çox nadir hallarda olur. Şəkərli diabet. Şəkərli diabetdə nisbi əks göstəriş var. Kompensasiya. Ümumiyyətlə, implantasiyada... Belə deyək, implantın çənə sümüyü ilə birləşməsi endokrin sistemin və morfogenetik sümük proteinlərinin nəzarəti altında gedir. Ona görə pasiyenti araşdırmaq lazımdır. Əgər onun qalxana bənzər vəzisində və yaxud da böyrək üstü vəzinin qabıq maddəsində hər hansı bir problem varsa, təbii ki, sağalma prosesi olmalıdır. Bir də ki, sümük yenilənməsi prosesi ki var, orada analiz lazımdır biz müəyyən edək ki, xəstədə patoloji formada bu yenidən qurma gedir, yoxsa fizioloji formada. Əgər patoloji formada gedirsə, yenə də olmaz. Yəni, müəyyən prosedurdan, müalicədən sonra etmək lazımdır. Mütləq əks göstəriş, amma dediyim kimi... Bu xəstəliklərdir. Bəli, bir çox xəstəliklər ki var. Çox təşəkkür edirəm. Elfan doktor, sizdə həmin bu implantologiyada da panorama rengen olmalıdır, dişin forması, qalınlığı, yəni ki, hər bir xəstəyə qoyulmaq. Yəni, burada o cihazlar, hər bir şey var sizin. Bəli, həm panorama rengen var. Bununla yanaşı, əgər doktor qeyd etdiyi kimi üz nahiyyəsində hər hansı bir defekt varsa və yaxud da ki, travmadan yaranıbsa, ilkin etapda
əlbəttə rəqəm rengin bizim köməyimizə çatır. Amma daha dəqiq müayinə diagnostika standartı kompüter tomografiyadır üz cərrahiyyəsində, amma ehtiyac olarsa əlbəttə ki magnet rezonans tomografiyaya da aparatı mövcuddur. Bəli, göstəriş olduqda ondan da istifadə etmək olur. Əlbəttə magnet rezonans tomografiyada xüsusi implantlar olarkən də biz artıq kompüter tomografiya istifadə olur. Çünki kiminki bədənində implantlar var, magnet rezonans tomografiya istifadə MRT deyilir də. MRT istifadə olunması əks göstəriş olur. Ümumiyyətlə sümük problemlərini kompüter tomografiyası daha yaxşıdır, daha tez və hər ikisinin olması bizə avantaj verir. Hər ikisini eyni vaxtda istifadə edə bilərik. Yəni gicgah çənə oynağı ki var, o həm səhv toxunmadan, həm yumşaq toxunmadan ibarətdir. Onun müayinəsindən necə söhbət gedirsə, həm MRT olunmalıdır, həm KT olunmalıdır. Amma üst və alt çənə təşxisə kompüter tomografiya, amma ilkin olaraq rəqəmsal rəng köməyimizə çatır. Çox təşəkkür edirəm. Hörmətli tamaşaçılar, bir elanımız var. Elanı sizin nəzərinizə çatdırmaq istərdim. Hər həftənin 2-ci, 4-cü və 5-ci günləri Bakı Bioloji Təbabət Klinikası müxtəlif ixtisaslı həkim heyəti Masallı Bioloji Təbabət Klinikasında xəstə qəbulu keçirir. Təkcə Masallıdan deyil, ətraf rayonlardan da müraciət edib qəbula yazıla bilərsiniz. Onu da qeyd edək ki, müasir tibbi avadanlıqlarla təchiz olunmuş Masallı filialında magnet rezonans tomografiya və cərrahiyyə şöbəsi də fəaliyyət göstərir. Ümumi cərrah Qeyrət Xəlilovun iştirakı ilə klinikada cərrahi əməliyyatlar uğurla həyata keçirilir. Klinikada tətbiq edilən naftalan terapiyası, Naxçıvan duzundan da istifadə edilən duz terapiyası cənub zonası üçün bir ilk sayıla bilər. Çünki bu müalicə üsulları nəinki Masallıda, hətta o zonada ilk dəfədir ki, tətbiq olunur. Bioloji Təbabət Klinikası sağlamlığınızdakı problemlərin həlli üçün sizə bu şəraiti yaradıb. Əlaqə telefonu şəhər telefonlarından 025-215-50-89, mobil telefon 055-532-89-88. Bundan əlavə, Masallı Bioloji Təbabət Klinikasında təcili yardım da fəaliyyət göstərir. Səhhətinizdəki problemlərlə bağlı 7 gün 24 saat təcili yardımın xidmətindən istifadə edə bilərsiniz. Əlaqə nömrəsini xatırladıram 051-311-0303. Elandan sonra yenidən studiyadayıq. Doktor, mən sizin laboratoriya haqqında məlumat almaq istəyirəm. Çünki sizin sahənizdə də immunoloji analizlər, ümumiyyətlə hər bir şeyin dəqiq olması çox vacibdir, hətta cərrahiyyə də var. Ümumiyyətlə, bizdə istənilən cərrahi əməliyyata başlamamışdan əvvəl cərrahi check-up paketimizə daxil olan bütün laborator analizlərimiz var. Həm infeksiyaların kart testi müayinəsi, kart testdən başqa PCR müayinəsi aparılır, immunoferment analizlərimiz var, istənilən hormonal analizlərin aparılması və yenə qeyd etdiyim kimi regionda olmayan bir çox analizlərin aparılması mövcuddur. Bura, məsəl üçün, həmin o region üçün aktual olan hepatit xəstəliklərin kəmiyyət keyfiyyət analizləri belə bizim klinikamızda aparılır və bir də region üçün aktual olan genetik xəstəliklərdə qohum evlilikləri çox olduğu üçün genetik xəstəliklərin belə Afkin genetik laboratoriyasında aparılması klinikamız tərəfindən mövcuddur və klinikamızda qeyd etdiyim laboratoriya tam avtomatlaşdırılmışdır. Tam avtomatlaşdırılmışdır deməkdir ki, orada insan əli demək olar ki, yoxdur. Hər şey avtomat tərəfindən aparılır və avtomatlaşdırılmış olduğu üçün heç bir səhvləri indiyə qədər mövcud olmayıb, heç bir səhvlərimiz olmayıb. Tam avtomatlaşdırılmış 100% düzgün diaqnostikanı təmin edirik. Necə gözəl əminliklə söyləyə bilirsiniz ki, 100% diaqnostika mümkündür. Doktor, sizdə implantologiya ilə məşğulsuz. Pasiyentlərə maraqlı olan ki, ağrılıdır, ağrısız necə? Yəni, proses özü necə gedir? Yerli keyləşdirmə, ümumi anesteziya altında gedir və sonra sağalma prosesi haqqında ətraflı danışardır. Adətən əməliyyat qarışıq anesteziya tipli olur. Yəni, vena daxili sedasiya və yerli anesteziya aparılır. Cərrahi blokda təbii ki, steril şərait yüksək olduğuna görə cərrahi blokda aparılır. Pasiyentlər ən çox verilən sual budur ki, implant xərçəng xəstəliyi yaradır, yoxsa yaratmır. Əslində, hətta xərçəng xəstəliyi
40 qramdan çox dozada şüa terapiyası almayıbsa pasiyent və 1-2 il ərzində metastaz yoxdursa, hətta o pasiyentə implant təşhis göstəriş deyildi. Nəinki göstərişdir. Yəni pasiyentlər bu tipli suallar çox verirlər. Proses ümumiyyətlə sağalma prosesi dedikdə əməliyyatın əhatəsindən asılıdır. Hansı nahiyədə və yaxud da ümumiyyətlə əməliyyat sadə implantasiyadır, yoxsa orada eyni vaxtda sümük kəsilməsi olub, olmayıb. Yumşaq toxumada plastika aparılır, aparılmır. Yəni, sağalma necə gedir? Sağalma bizdə olunan pasiyentlərdə hələlik ciddi bir problemlə rastlaşmamışıq. Yəni neçə günə pasiyent sağalır? Adətən bir həftə 10 gün. Hətta bir maraqlı pasiyentimiz var idi. Onda ümumiyyətlə ağrı olmadı əməliyyatdan sonra. Yəni ağrı, şişkinlik, yəni belə individualdı. Ciddi problemlə rastlaşmamış. Bir həftə 10 gün adətən. Bir həftə 10 gün. Və sonra implantı yerinə oturdu, hər şey qaydasındadırsa, ora qapaqlar tətbiq edirsiniz. İmplant ümumiyyətlə itirilmiş dişin kökünü əvəz edir. Yəni onun ortopedik hissəsi sonra düzəldilir. Onu nə vaxt düzəldirsiniz? 6 sənədə 3 ay gözləmək lazım olur, 3 sənədə 4 ay. Ondan sonra düzəlməyə göstəriş var və düzəldirik. Maksimum 6 ay müəyyən səbəblərdən gecikmə ola bilər. Amma bəzi əməliyyatlar ki, var, bir il xəstə gedib gələ bilər. Deyək ki, əgər xəstəyə biz özündən ciddi şəkildə plastik rekonstruksiya aparmışıqsa, üst və yaxud da alt sənəsində, ilkin olaraq 4 ay onu gözləməliyik. Sonra implantasiyanı edib yenidən 4 ay gözləməliyik. Yəni, haradasa bir il vaxt aparır. Belə bir mənim maraqlıdır özümə. Çalışmalar var, məsəl üçün, 10 ildən, 15 və 20 ildən sonra implantlar özlərini necə aparır sümükdə? Bu həm implantın keyfiyyətindən də asılıdır, amma pasiyentin illər sonra hansı xəstəliyə tutulub-tutulmaması çox önəm daşıyır. Təkrar deyim ki, immunitetindən də çox şey asılıdır. Yəni, el dilində bilmirəm nə cür izah eləmək olar. Yəni, tibbi dildə yenidən qurma prosesi ki var, əgər o fizioloji formada gedirsə, uzun ömürlü olur. Amma ortopedik hissəsi protokola uyğun olaraq 8-12 ildir yəni. Və belə bir sual, eyni anda, yəni bir gündə neçə implant qoymaq olar? Əgər ümumi ağrısızlaşdırmadırsa, eyni gündə alt və üst sənədə tam adentiyalı, yəni heç bir dişi olmayan pasiyentə tam implantasiya etmək olar. Ümumiyyətlə, əməliyyat bizim sahədə, üz və sənə cərrahisində 3 saatdan çox çəkirsə, göstəriş birbaşa ümumi ağrısızlaşdırmadır. Yox, 3 saat ərzində yekunlaşırsa, o zaman qarışıq tipli sedasiya ilə yəni etmək olar. Dediyim kimi, ümumi ağrısızlaşdırma ilə 6 və 3 sənədə tam implantasiya etmək olar. Amma mərhələ iləndirsə, əgər pasiyent istəyirsə mərhələ ilə, onda təbii ki, bir sənəni bir gündə, təxminən 10 gün sonra da o bir sənəni etmək olar. Və bunların hamısını siz öz klinikanızda həyata keçiririk. Bəli, biz öz klinikamızda həyata keçiririk. Çox yaxşı, çox əla. Hətta mən bir şeyi vurgulamaq istəyirəm. Sevindirici haldır ki, doktorun qəbuluna Bakıdan belə regiona gələn pasiyentlərimiz olur. Hətta bir pasiyentimiz İsveçrədə həkim səhv olmuşdu. Yəni, bəlkə də inanılası deyil, amma rəsmi epikriz mən yazmışam. Hətta peçat da vurulub. İsveçrədə həkim səhvi nəticəsində alt sənədə osteomielit deyirlər. Yəni, biz onu da əməliyyat elədik. Başqa Türkiyədən də bir pasiyentimiz var, amma Bakıdan müraciət edib. O ambulator işdir. Bilirsiniz necə olur? Hətta biz indi fikirləşərək ki, ancaq yaşlı insanlara implantlar olmalıdır. Əslində, cavanlara elə həkim səhvi ucubatından müalicə vaxtında olunmayan və dişlər çəkilirsə ki, hə, yox, bu müalicə olmaz, gəlin çəkək. Yəni, belə məqamlar da var və rastlaşırıq ki, həqiqətən ki, bütün bədən pozulur. Bəli, pozulur. Yəni, bu, orada diş çəkilibsə, artıq implant qoyulmalıdır da. Yəni, implant əks göstəriş müəyyən hallarda olur. Əlbəttə ki, etmək olar. Amma pasiyent özü imtina edə bilər. Körpəyə bənzər çıxmayan protez və yaxud da tək qapaq istəyir o qüsura uyğun olaraq. Həkim səhvi dedikdə, həkim səhvi demək olar dünyanın hər yerində var. Amma
səhvdən səhvə də fərq var. Yox, yəni bir var dişi saxlamaq olar, müalicə etmək. Bəlkə də o səhv yox, biraz da tamah məqsədi ilə çəkilir ki, ora gələcəkdə implant qoyulsun. Çox təəssüflər ki, amma var belə bir hallar. Yaxşı olar ki, əlbəttə insanlar öz dişlərini qoruyub saxlasınlar, təbii. Yəni insanın öz dişini heç bir şey əvəz edə bilməz. Yaxşı olar ki, öz dişlərini qoruyub. Bir də sümükdə deyirik, bəzən rastlaşırlar patentlərdə ki, sümükdə ərimə gedir və ya... Biz elə ondan bəhs edirdik, üst və alt çənədə plastik rekonstruktiv əməliyyatlar. Yəni, alt çənədə alveol siniri ki var, o sinir bizə implant qoymağa bəzən mani olur. Diametr və yaxud da hündürlük qənaət bəxş olmur. Atrofiya gedib, hər hansı bir, deyək, bəd xasəli şiş çıxarılıb və yaxud da xoş xasəli və yaxud da yaşla əlaqəli. Və yaxud dişlər itirilib vaxtında ortopedik konstruksiya düzəlməyib. Müxtəlif səbəblər var, sahib qutarmaq olmaz təbii. Biz onda təbii ki, dediyim kimi, alt və üst səniyyə insanın özündən əgər çox ciddi defektdirsə, sümük köçürür, çox ciddi defektdirsə, yox. Ciddi defekt deyilsə, yəni dediyim kimi, ksenogen, sintetik mənşəli və yaxud donor materiallardan istifadə olunur. Amma bütün hallarda, kiçik qüsurlarda da belə insanın özündən sümüyün köçürülməsi qızıl standart hesab olunur. Çox təşəkkür edirəm doktor ətraflı cavablandırdığınız üçün. Elfan xanım, yay fəsli gəlir. Zaten biz indi onlayn sistemdəyik, məktəblər qapalıdır, amma inşallah bu problemləri aradan qaldırdıqdan sonra hər kəsin bir planı var və plan nədən ibarətdir? Evdə allergik proses varsa, bronxial asmalar varsa, uşaqları adətən biz duzdağı aparıb, bir terapiya edirik və siz qeyd etdiniz ki, artıq bunlar sizdə də var. Yəni, uşaqlar üçün nə paket, nə xidmətləriniz var ki, bu uşaq problemləri bronxial asma olanlarda sizə müraciət etsinlər? Deməli, klinikamız tur paketlər, xüsusi tur paketlər təşkil edib. Bu tur paketlərə naftalan paketi daxildir, alman paketi daxildir, alman şəfası paketi daxildir. Alman? Alman. Almanya. Çünki alman inteqrativ təbabətini tətbiq etmək olur. Həmin bayaq Elbrus doktorun qeyd etdiyi kimi iynə vurmalar tətbiq olunur, osteopatiya tətbiq olunur, fizioterapiya tətbiq olunur. Bu, oynaq xəstəliklər üçündür. Və bununla yanaşı istər uşaqlar, istər böyüklərdə bronxit və bronxial asma problemi olan insanların müalicəsi və yanaşı duzdağından hazırlanmış duz otağında. Mağaradır orada sizdə otaq şəklindədir. İndi göstərilir, otaq şəklindədir, bəli. Deməli, həmin o hallı terapiyada deyirlər ona. Otaq şəklindədir, xüsusi soyuducu, soyuq mühit orada yaradılır və pulverizatorla çox kiçik hissələrə paylanılır. Bu insan minimum yarım saat orada dayanmalıdır və maksimal nə dərəcə gün ərzində yavaş-yavaş artırılaraq həmin duz otağında müalicə alır. Yəni, bizim təqdim etdiyimiz paketlər adətən ailə paketləri olur ki, ailənin bütün üzvləri orada müalicə ala bilir. Məsəl üçün, əgər oynaq problemi varsa anada və yaxud da ki, atada, heç oynaq problemi deyil, daimi ofis işində işləyən bir ailə üzvləridirlər. Onların daimi boyunlarında ağrılar var, qollarında ağrılar var, bəzilərinin belində ağrılar var. Bunlar tur paketlərindən istifadə etdiyi müddətdə uşaqları da onlayn dərslərə keçdiyi müddətdə uşaqların əksəriyyətində bu günlərdə qamət pozulmaları var. Uşaqlar skolioz məktəbində həm müalicə alıb, həm intellektual dərslər alacaqlar. Açıq havada fiziki məşqlər edəcəklər və duz mağarasında da, duz otağında da onlar müalicələrini davam etdirəcəklər və klinikamızın bir üstünlüyünü vurğulamaq istəyirəm ki, klinikamız həm də hər tərəfli həkimlərlə, müxtəlif ixtisaslı həkimlərlə təchiz olunub. Bu həkimlər həm Bakıdan bizə ezam olunurlar, həm də yerli həkimlərimiz var. Məsəl üçün, duz otağına göndərilməmişdən öncə bizim çox hörmətli mütəxəssisimiz var, Fidan Əlizayeva. O doktorumuz həmin o insanların mədə-bağırsaq sisteminin, bronxial sistemi, ağciyər sisteminin biotənzimləyici müalicəsini aparır. Yəni, kör-körənə sadəcə duz otağına getmir bu insanlar. Həm müalicə alırlar, həm də ki, duz otağına istifadə edirlər. Və yaxud da ki, mədə-bağırsaq oynaq problemi olan insanlar müddəq tam
otofili, gastroenteroloji şöbəmizdə müalicələrini, müayinələrini alırlar. Burada həm də bizə endoskopik müayinə daxildir, onu da vurğulayım rayon yerində. Həm endoskopiya, kolonoskopiya, hətta yeri gələr lazım olursa biopsiyaların alınması da klinikamızda mövcuddur. Hətta ginekologiya mövcuddur, kolposkopiya deyilən üsul belə istifadə olunur. Doğum şöbəmiz yoxdur, lakin ambulator ginekologiyamız mövcuddur. Histerosalpingografiya olunur, bildiyiniz kimi boruları keçiriciyini, rengin altında müayinə olunmaz. Yəni profillər həddini artıq çox da ola bilsin, mən əksəriyyətini bugün yadımdan çıxardım, amma yəni, hər sahəli, geniş profilli bir klinikaya, regionda, klinikamızda insanlara xidmət edə bilirik. Paket məsəl üçün deyirsiniz, o gələndə bu tur paketlidir. Oradan qidalanma da daxildir. Bəli, aha, onu çox yaxşı vurğuladınız. Qidalanma xüsusilə daxildir. Çünki insan gəlib orada da necə gəldi qidalanlarsa, biz müalicə əvəzinə ikisini pisləşmə verə bilərik. Əlbəttə orada bizim dietoloqumuz tərəfindən təmin hazırlanmış qidalanma rasionu var. Hər insana individual olaraq hazırlanır əvvəlcədən və ona uyğun olaraq da bizim özümüzün aşpazlarımız tərəfindən onlar uşaqlar üçün də ayrı. Uşaqlar üçün də xüsusilə ayrı, çünki onların oynaqlarını biz sümük sistemini bərkitməliyik, möhkəmləndirməliyik. Onlar üçün də fərqli bir qida. Və fizioterapiyadan ekranda gördüyümüz kimi bir balaca yenilikdə deyək. Fizioterapiya şöbəmiz ən müasir avadanlıqlardan lazer, maqnit terapiyadan, ultrason terapiyadan və traksiya aparatından yəni mövcuddur aparat olaraq sayarsaq və bununla yanaşı uşaq reabilitasiyası və böyükən reabilitasiyası aparılır. Uşaq reabilitasiyasında qəfəs deyilən aparatla yəni uşaq serebral iflicinin müalicəsi aparılır və kompleks müalicənin içərisində fizioterapiya bizim ümumi müalicəmizə çox uğurlu kömək edir. Çox yaxşı. Təşəkkür edirəm ətraflı cavablandırdığınız üçün. Sizlərə uğurlar arzu edirəm öz şərəfli peşənizdə, işinizdə insanlarımıza layiqli xidmət etmək üçün. Əziz tamaşaçılar, qonaqlarımızı təqdim etmək istərim. Bir də Masallı Bioloji Təbabət Klinikasının üst çənə cərrahı doktor Abasət Fərəcov və Masallı Bioloji Təbabət Klinikasının baş həkimi, Almaniyada onurğa xəstəlikləri üzrə praktik tibbi təcrübədə olmuş terapevt osteopat doktor Elfanə Süleymanova idi. Sizlərə mən təşəkkürümü bildirmək istəyirəm ki, bizlərlə oldunuz, canlı bizi izlədiniz, dəyərli vaxtınızı bizlərə ayırdınız. Hər kəsə can sağlığı arzu edirəm. Sağlığınızın dəyərini bilin vaxtında və sabah yenidən görüşmək ümidi ilə. Sağ olun.